Salam deyirəm Azərbaycan xalqını, gözləriniz aydın olsun deyirəm. Mən Şuşa şəhərindən Gədəbəyəlini salam deyirəm, Gədəbəy uşaqlarını salam deyirəm. Və mənim doğma diyarım olan Parakənd, Parakənd uşaqlarını salam deyirəm. Parakənd əhlini öpürəm, bağrıma basıram. Və ürəkləri bizlə burada bir yerdə olub özləri qıraq ölkədə yaşayan qardaşları salam deyirəm. Öpürəm hamınızı, Habili, Elvini və adını çəkmədiyim qardaşları salam deyirəm. Və onu demək istəyirəm ki, biz yenə görsətdik ki, düşmənə bir dərddir Gədəbəylilər. Ne oldu Paşinyan? Yol çekirdin Cebrail'a. Reks edirdin. Ne oldu be Stavuz? Cehenneme geçti Stavuz. Yora geçti Stavuz. Ay Qarabağı sen ne yüzde istiyirdin? Halal torpağımızı benim şiirdin. Vermeyeceğim, vermeyeceğim deyirdin. Ne oldu Paşinyan, ne oldu Paşinyan? Ne oldu Paşinyan, ne oldu Paşinyan? Bəs deyirdin vermirəm torpaqları. Ne oldu?